qeyd etdiyimiz kimi bu gün Xətai rayon məhkəməsi atanası, qardaşı, bacısı və bacısının körpəsini öldürməkdə şübhəli bilinən Əhməd Əhmədov haqqında istintaq müddəti üçün 4 aylıq həbs qəti imkan tədbiri seçib. Yeni Sabah az xəbər azı istinadla məlumat verir ki, məhkəmədən çıxarılarkən Əhməd Əhmədovun barmaqlarının yaralandığı diqqət çəkib. Paralel olaraq ayaqqabısının köhnəldiyi, sağ ayağının başparmağının çöldə qaldığı görünür. Əhmədovun heç də cisslə olmadığı da üzə çıxıb. Ehtimal edilir ki, Əli qətliamı həyata keçirərkən zədələnib. Dünən bir ailənin üzvlərinin qətlə yetirilmə anları lentə alınıb. Bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb, belə ki, fevralın 13-də baş vermiş ağır cinayəti qonşu qapının gözlüyündən lentə alıb. Cinayətkarın əməlini törədən zaman heç bir kömək etməyə çalışmayan, sadəcə qətli anını lentə alan qonşunun hərəkəti müzakirələrə səbəb olub. Vətəndaşların bir qismi videonu çəkən şəxs barədə müxtəlif fikirlər səsləndirib. Bəs qanun nə deyir? Hüquqşinas Cavid Babayev oxuazı açıqlamasında qeyd edilib ki, əgər qonşu cinayət hadisəsi barədə hüquq mühafizə orqanlarına məlumat verməyibsə, məsuliyyət daşıyır. Mövcud Cinayət Məcəlləsinin 307-ci maddəsinə əsasən Ağır və ya xüsusilə ağır cinayətin hazırlanmasını və ya törədilməsini bilərək həmin cinayət barəsində xəbər verməmə 1500 manattan 2500 manata dək miqdarda cərimə və ya 2 ilədək müddətə islah işləri və ya 2 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır.